Qartalı xatırladır mənə. Ah, anısı çox gözəldir mənim üçün. Bura, deməli, Varadero yol üzərində dayandıq. Burada indi, deməli, bunlar da məşhur, qeyd elədiyim kimi bayaq, rom fasiləsi var. Rom Venezuela'da da çox sevilən içkidir. Bunlarda da indi kim istəyəcək rom içəcək, kim istəyəcək də meyvə su içəcək. Amma təbəkkür gözəldir. Deməli, bunun bir tərəfində, baxın, dağlardır, yaşıllıq. Səsində də Atlantik okeanı. Lakin bu qartala bənzər quş mənə Anxeyn ruhunu xatırladır. Ola. Bu ananas deyil mi? Bu pinakolada, right? Bizim rəhbərimiz Esen hanım. İhtiyaç olun. Ha, bu ananas, pinakolada ananasın içine tökürlər. Çox maraqlıdır. Onu sevirdi. Bir tane daha lütfen. Adamla niye Türkçe danışıp başa düşmedi? Ama şeydi o. Alkolsüzdü. Alkolsüz. Alkol? No, no, bunda alkol yok. Yok. Gracias.
Versailles. Gəlib çıxdı. Varadero'da Grand Aston otelindəyik. Və 2 gün burada qonaq qalacağıq. Qonaqlama 2 gün buradadır. Bilirsən ki, Antalya'nın otelləridir. Təqvimimiz 16 apreli göstərir. Kubada ikinci günümüzdür. Dünən
biraz bir qədər yorğunluq oldu. Təyyarədən düşən kimi demək olar ki, gəzdik bir xeyli, Varadero-ya gəlib çıxanda artıq yorğunluqdan ölürdük. Amma bir şeyə etiraf edeyim ki, burada jetlag durumu, yəni qütblərin, saat qütblərinin dəyişmə durumunu çox yaxşı keçirdim. Öz üzərimdən bunu hiss edirəm. Bu ya Turkish Airlines-in təyyarəsində rahat yatıb yuxumu almağımdan irəli gəlirdi və yaxud hansısa başqa bir səbəb ola bilər, o səbəbi tuta bilməmişəm. Ümumilikdə götürdükdə özümü çox yaxşı hiss edirəm və elə bil ki, heç bu saat qütbünün saat fərqini yaşamamışam, keçirməmişəm. Hazırda Varadero-dayıq və bugün bizim bir ekskursiyamız var. Marina Gaviota adlanan bir yerə gedəcəyik, limandır və bu limanda gəmiyi götürüb katamaran bir turu edəcəyik və okeanda olan bir adaya gedəcəyik. Bu adada demək ki, Messian uşaqlar çiməcəklər, dəniz suyunun altına da girə biləcəklər. Bir növ Şarməşəkdə yaşadığımız bir şeydir, su altı bu balıqları görəcəklər və eyni zamanda burada ola bilər ki, yəni bizə söz veriblər əslində, delfinlərlə bir maraqlı bir təmas da həyata keçirilsin. Düz delfinlərlə üzmə deyirlər, amma biz onu üzmək istəmirik, amma hər bir halda delfinlərə toxunub bir öpmək olaraq çox maraqlı bir duyğu ola bilər. Gün yarısına qədər olan bu ekskursiya, demək yemək də orada olacaq və adada bir növ vaxt keçirirsən. Düşünürəm ki, bu mənə Los Roques-in bu havasını buraxmış olacaq. Nəsə özlüyündə çox maraqlıdır. Yeni adlar, yeni yerlər, ona görə də insanın həyəcanı bürüyür. Yolumuz açıq olsun. Günortadan sonra yenidən bura atilə qayıdacağıq və demək olar ki, bu gözəlliyin içində dincəlməyə davam edəcəyik. Limana gəldik, oteldən bura çox da vaxt uzun çəkmədi və burada artıq katamarana minib səfərimizə başlayacaq. Go and pet the dolphins, they're gonna kiss you. If you sing a Cuban song like, for instance, Guantanamera, they're gonna jump out of water, they're gonna dance, so you can take pictures. Lunch is gonna be in Cayo Blanco, that's the name of the island we're gonna visit today. Lunch is gonna be from 1 o'clock to 2 o'clock in the afternoon. Portions of lobster and tomato sauce, chicken, fish, vegetable fruits. Here in the boat, drinks, all inclusive. You can find them. Thank you.
Önce balıklar temizlenen sonra balıklar kaynadılar. Mis götürüp burada alemi. Şöyle sonra ne olacak? Dincəyici dincələcək və üçün yarısı artıq burayla sağolaşacaq. Çox gözəldir və demək olar ki, Rokesin mənə xatirəsini verdi, bəxş elədi. Dəniz orada da bu şəkildə idi, çox gözəldir, inanılmazdır və ümumiyyətlə dəniz gəzintisini heç bir şey etmədən, sakit şəkildə getmək insanı bir başqa arındırır. Və bu cür adalar, əslində burada bir-iki dənə də yerli haldan olsa, bu gözlərdən çox qəşəng olardı. Amma gözəl və möhtəşəm yerlərdir. Hamınıza qismət olsun. Götdük balıq, iki cür düyü və salat. Ümumiyyətlə, bu yerlərdə soruşa bilərsiniz ki, daha çox nə yeyirəm? Əlbəttə ki, balıq, çünki daha məqsədə uyğundur. Ada ilə sağollaşırıq. Bura çox gözəl idi. Məni bir az avqusta qaytardı. Cidən də Sanforu xatırladım. Və artıq mənim indi burada çox kiçik və ən ümumdə bir arzum var. Yelkənlərin açılması və bizim indi kapitan yelkənlər açacaq. Çünki hava küləklidir. Mənim üçün olduqca çox maraqlı bir prosesdir. Yes. We want to shoot it. You better move here or you move to the other side. But we want to shoot it. This? Yes. The wind is blowing from that direction. Okay. Once we unfold the sail, the sail is going to push you here. Okay. That's the reason I needed to move there. Okay. Or to back to the boat. Okay, back there. All right. Thank you. Be careful. Thank you.
hazırda